Salam, xoş gəlir hörmətli tamaşaçılar. Həqiqət saatının növbəti buraxılışı efirdədir və biz hər zaman olduğu kimi ölkə gündəmində baş verən mühüm məsələlər ətrafında həmkarım Ramil Bəylibəyovla söhbət aparacaq. Ramil, xoş gördük, necəsən? Xoş gördük, təşəkkür edirəm, bir daha tamaşaçılarımızı da salamlayıram. Çox sağ ol Ramil. Ümumiyyətlə götürsək, yəni vəziyyət ölkədə koronavirusla bağlı vəziyyətdən başlayaq ilk olaraq, çünki artıq karantin rejimində sərtləşdi və mən ilk olaraq ölkədə statistik məlumatlarla tamaşaçıları tanış etmək istəyirəm. Ötən gün 438 artıq yeni yoluxma faktı qeydə alınıb. 133 nəfər sağalıb, 4 nəfər vəfat edib təəssüf ki. Ümumiyyətlə götürsək, ümumi statistika belədir ki, 11767 nəfər ölkədə koronavirusa yoluxub və 6325 nəfər onlardan sağalıb və 143 nəfər vəfat edib. Ümumiyyətə götürsək, 5299 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Testlərin sayına gəlincə 410475 test aparılıb. Artıq bu da kifayət qədər böyük göstəricidir və hər gün artıq xeyli sayda testlər aparılır. Bu da o deməkdir ki, yəni həm viruslara yoluxan şəxslərin müəyyənləşdirilməsi baxımından olduqca mühüm bir faktdır. Götürsək dünyada statistikaya gəlincə isə 8766035 nəfər artıq böyük rəqəmdir. Virusa yoluxub. Ölənlərin sayı isə 462691 nəfər artıq vəfat edib bu virusdan. 4627883 nəfər isə sağalıb artıq. Amma bununla belə artıq fikir verirsənsə, dünyada belə bir tendensiya müşahidə olunur ki, yoluxanların sayında artım var. Artıq statistikada göstərirlər bizə. Fikir versən necə sürətlə artma gedir və görünən budur ki, ikinci dalğa təhlükəsinə üzdəyib və dünyada artıq yenidən o karantin rejimləri tətbiq olunmağa başlayıb. Azərbaycanda da deyək ki, vəziyyət eyni illərdir. Artıq qeyd olunduğu kimi 2020-ci ilin 1 avqustuna dək, 00-a dək karantin rejimi uzadılıb. Eyni zamanda 5 iyuldan 21 iyun 00-dan 5 iyul 06-00-a dək Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejimi sərtləşdirilməsi ilə bağlı artıq qərarlar qəbul olunub və bununla bağlı tədbirlər görüləcək. Eyni zamanda belə deyək ki, vətəndaşlara da biz buradan bir çağırış etmək istəyirik ki, qaydalara, qoyulan qaydalara, xüsusən sosial məsafənin saxlanılması, tibbi maskalardan istifadə edilməsi ilə bağlı qərarlara çox ciddi riayət etsinlər. Artıq deyək ki, xeyli səviyyədə artır yoluxanların sayı. Amma istəyirəm, bax, bununla bağlı belə bir sual ünvanlamaq istəyirəm həm də sənə. Bax, karantin rejiminin daha da sərtləşdirilməsi və deyək ki, uzadılmasının səbəb eləyən zəruri amillər nələrdir? Bax, bu kontekstdə bir müzakirəmizi davam etdirək. Fikirlər almaq istəyirəm sənin həmçinin. Evet, təşəkkür edirəm. Buyur. Çox ətraflı bir məlumat verdin. Tamaşaçılarımızda artıq əyani bir təsəvvür formalaşdı ki, pandemiya artıq hansı bir dövründədir və insanları hansı təhlükələr gözləyə bilər. Bu mənada düşünürəm ki, bu həm kütləvi informasiya vasitələrində hər gün yayınlanan kadrlara, eyni zamanda artım dinamikasına, statistikaya fikir verdikdə həqiqətən də böyük bir təhlükə ilə qarşı-qarşı olduğumuzu görürük. Bu təkcə Azərbaycanda deyil bu proses, bu bütün dünyada gedən bir prosesdir. Və özünüz də yəqin ki, bilirsiniz, tamaşaçılarımız da artıq bilirlər ki, Çində ikinci dalğa başlayıb. Bəli. Artıq bir neçə şəhər yenidən bağlanıb, ictimai nəqliyyatə qadağa qoyulub və digər müəssisələr bağlanıb. Bu, o deməkdir ki, koronavirusa yanaşma tərzi görünür doğru olmadı. Və dünya səviyyəsində pandemiya ilə sanki ötəri bir belə deyək, proses kimi baxıldı və nəticədə bugünkü dövrə gəlib çıxdı. Hətta deyərdim ki, belə deyək, pandemiyanı güya arxada qoymuş kimi bütün proseslərə sevinən belə Almaniyanın özündə artıq proseslər mənfiyə doğru gedir. Elə dünən yoxsa sırağa gün artıq Almaniyanın özündə ət kombinatında 700-ə qədər əməkdaş birdən-birə koronavirusa yoluxub. Və üstəyə gəldə ayrı-ayrı evlər, bəzən görürsünüz ki, indi onların müalicə üsulu da fərqlidir, evləri bağlayıblar, ailələrə qapadıblar ki, heç biri çölə çıxmasın. Bir ailədə 5 nəfər, 6 nəfər, 8 nəfər birdən-birə koronavirusa yoluxub. Bu, təbii ki, təhlükə var bu günləri. Bunu Azərbaycan ictimaiyyəti də, Azərbaycan vətəndaşları da ciddi qəbul etməlidirlər. Sual olunur ki, bəs nə üçün biz karantin qaydalarını bu qədər sərtləşdiririk? Yəni, xoşumuza mı gəlir ki, evimizdə qalaq, çölə çıxmayaq, yayın bu istisində, dənizə getməyək, istirahətə getməyək?
Əgər bu təhlükə varsa, demək ki, bunun aradan qaldırılması üçün tədbirlər də görülməlidir. Dövlət tərəfindən bu tədbir görülür. Hər bir şərait var. Xəstəxanalar var, onun çarpayları var, süni nəfəs aparatları var. Hər bir məsələlər var, mütəxəssislər də var. Həkimlər də sözün həqiqi mənasında fədakarlıq göstərirlər. Bəs biz vətəndaşlar nə edirik? Yenə həmin məsələyə gəlirik. Məsuliyyət məsələsinə. Çıxaq, yəni biz yox, lap ictimaiyyət nümayəndələri olsun, QHT nümayəndələri olsun, müxalifətçilərdən təşkil olunan bir qruplar olsun, monitoring qrupları. Çıxsınlar, böyük supermarketlərə girsinlər, bazarlara girsinlər. Orada görəcəklər ki, həqiqətən də nəinki sosial məsafə qorunur. Hətta insanlar maskadan belə istifadə etmirlər. Bu da təbii ki, virusun kütləvi yayılmasının səbəbidir. Və bunun nəticəsidir ki, dünənlərə rekord sayda artıq yoluxma qeydə alındı. 400-ün üstündə artıq. 438-də. Bəli. Bax, indi burada biz mütləq ictimai tamaşaçılarımız üçün də, cəmiyyətimiz üçün də bir təhlil verməliyik ki, necə olur ki, mart-aprel aylarında, may ayının əvvəlinə qədər, yəni yumşalma tədbirlərinə qədər, Azərbaycanda yoluxmanın sayı heç 50-ni qalxmırdı, keçmirdi. Heç ölən demək olar ki, yox idi. Bir nəfər olurdu, iki nəfər olurdu, adətən olur. Bəli, ölən xəbəri alanda artıq biz bəli, çox böyük təşviş keçirdik. Əlbəttə ki, bəs nəyin nəticəsi idi bu? Dövlətin gördüyü o tədbirlərin nəticəsi idi ki, biz 2 ay müddətində karantin qaydalarına riayət etdik, sözün həqiqi mənasında anladıq ki, bu virus var, təhlükəlidir və yoluxmanın sayı demək olar ki, aşağı idi. Amma yumşalmadan sonra təbii ki, görünür dövlət də, hakimiyyət də fikirləşdi ki, insanlar artıq virusun mövcudluğunu bir həqiqət kimi qəbul edib. Və onunla yaşamağa hazırdırlar. Bəli, bəli. Karantin qaydalarına da bundan sonra da riayət edəcək. Halbuki, ölkənin prezidenti də, birinci vitse prezidenti də, digər nümayəndələr də dəfələrlə demişdilər ki, bu artıq bizim bir növ həyat tərzimizə çevrilir. Maskadan istifadə etmə, sosial məsafəni qoruma, dezinfeksiya edici maddələrdən istifadə etmə, bütün bunların hamısı bir həyat tərzinə çevrilməli. Amma çox təəssüf ki, belə olmadı. Razı İnsanlar insan. Sanki unutdular artıq pandemiya var və nəticə nə oldu? Bugün artıq gündəlik 400-ə yaxın yoluxmayla nəticələnən hadisələri görürük. Hətta ekspertlərin dediyinə görə, əgər bu cür davam edərsə, insanlar sosial məsuliyyətini hiss edib, karantin qaydalarına riayət etməzsə, 900-ün üstündə yoluxma olacaq günə. Ölənlərin sayı da artacaq. Ona uyğun dinamika uyğun artacaq. Olacaqsa ölüm sayı da ona uyğun artacaq. Bəli, bilirsiniz, artıq proses nəyə gedir? Əvvəllər müəyyən qərəzli dairələr var idi ki, ölkəmizin daxilində də. İctimaiyyəti çaşdırırdılar. Müxtəlif oyunlar qururdular ki, insanlar inanmasınlar karantin məsələlərinə, pandemiya məsələsinə. Bugün artıq onların qohumları, ailə üzvləri yoluxub vəfat etdiyinə görə artıq özləri çağırış edirlər ki, həqiqətən də bu virus var. Adlarını çəkməyələr onlardan, təbii ki, indi onları reklam da etmək istəmirik, təbii. Amma belədir vəziyyət. Biz özümüz də şahid oluruq, dəfələrlə indi cəmiyyətdir, yaşayırıq, insanlarla üzrə gəlir. Dünə salamlaşdığın adam bugün koronavirus, belə deyək deyə, artıq karantinə yerləşdirilir və çox təəssüflər olsun ki, bəziləri hətta vəfat ediblər. Və çox, belə deyək də, təəssüf doğuran bir məqam onunla ibarətdir ki, bizə indi, mütəxəssislər deyirlər ki, bunun 7-14 günlük inkubasiya dövrü var. Bu artıq görünür ki, insan daxilində gizli gedir və artıq o simptomlar ki, yetişir, virus artıq aktiv şəkildə insanın orqanizmini dağıdır, bir gündən artıq insan yaşamır. Onun süni nəfəs aparatına da qoşsan, onun dərman da versən, artıq o ağciyəri dağıtmış olur. Və bundan mütləq nəticə çıxartmaq lazımdır və ziddinə getmək lazım deyil. Baxın, təsəvvür, karantin qaydaları. Dövlət deyir ki, bu 2 günü evdə qalaq. Evdə qalaq ki, virusu yaymayaq. Biz nə edirik? Polislə qaçdı tutdu oynayırıq. Zibil atmaq adı ilə çıxırıq şəhərdə gəzirik. Maşınlara doluşuruq, gedirik rayonlara. Rayona hətta yolda post qurub bizi geri qaytarmaq istəyən polisin ziddinə gedib, dağla, daşla, kəsəklə başlayırıq yollarla getməyə rayonlara. İndi siz təsəvvür edirsinizmi ki, bir müddət sonra rayonlardan artımla bağlı məlumatlar gəlsin. Bəli, artıq virusu paytaxtdan daşlı bölgələrə. O zaman necə olacaq? Bütün bir ölkəni pandemiyanın qurbanına çevirməyəcəyini? Təbii olaraq. Bax, sonda məsuliyyət kimin boynunda olacaq? Bax, bütün bunların hamısı bir məsuliyyət məsələsidir. Ona görə vətəndaşlar mütləq qaydada bu məsələlərə toxunmalıdır. Valla, məsələlərə mən, bağlı. İndiki zamanədə, yəni indiki dövrdə günahkar axtarmaq əvəzinə hər kəsi məsuliyyətli davranmağa dəvət edirəm. Çünki
hər birimiz məsuliyyətli davransaq, həm özümüzü qorumuş olaraq, həm ətrafımızdakilər ümumiyyətlə böyük cəmiyyəti bir qoruyub, yəni bu pandemiya bəlasından sağ-salamat qurtara bilərik. Yəni hər birimizin üzərinə çox böyük vəzifələr düşür. Ramil, davam eləyək istəyirsən bu mövzuda. Qeyd etdiyim kimi artıq karantin rejiminin uzadılması ilə bağlı məsələlər var. Bu da deməkdir ki, müəyyən artıq yeni məhdudiyyətlərlə yaşamaq məcburiyyətində qalacaq. Amma burada yenə bir amil önə çıxır ki, bizim məsuliyyətimiz ön plana çıxır və əsas məsələmiz olur ki, məsuliyyətimizi artırmalıyıq. Xüsusilə qoyulan qaydalara bax. Tibbi maskalardan istifadə, yenə də deyirəm, doğrudur, cərimələr tətbiq olunur, digər cəza tədbirləri müəyyən olunsa da, ancaq öz sağlamlığımız üçün o tibbi maskalardan, o spirtlərdən, yəni tibbi spirtlərdən istifadə etməliyik. Sosial məsafənin qorulması həqiqətən çox vacib məsələdir. Adi sən qeyd etdin, artıq bazara girirsən və ya da hansısa supermarketə girirsən. Mən dünən söhbət burada qalsın, yəni bir qədər digər mövzuya keçid edirəm. Supermarketlərin birinə daxil olanda mən orada nəyi müşahidə elədim? Artıq insanları maskasız həmin əraziyə buraxmırlar. Çox böyük bir, deyək ki, həqiqətən göstəricidir. Yəni, belə olmalıdır. Yəni, bir növ, biz özümüz özümüzə nəzarət eləməliyik. Bir vətəndaş nəzarət həyata keçirməliyik ki, insanlardan eyni zamanda tələb eləməliyik ki, sən də sosial məsafəni qoru, tibbi maskalardan istifadə elə. Bilməm, sənin bununla bağlı əlavə edəcəyin bir şey varsa, buyur. Elvin, bir məsələyə də toxunmaq lazımdır, qeyd etdiyiniz kimi. İnzibati qaydada insanları karantin qaydalarına riayət etməyə məcbur etmək mümkündür. Bu cərimələrlə ola bilər, polis xəbərdarlıq eləyə bilər. Amma bu nə zamana qədər olacaq? Yəni, biz öyrəşmiş kimi ki, inzibati qaydalarla idarə olunaq. Bəs bizim özümüz vətəndaşıq, insanıqsa ilk növbədə, şuurumuz varsa, düşünməliyik ki, bugün qonşumda olan sabah məndə olacaq. Bugün Azərbaycanda artıq elə bir kollektiv yoxdur ki, orada koronavirus tapılmasın. Bütün müəssisələrdə, bütün belə deyək, belə kollektivin toplaşdığı idarələrdə artıq testlər aparılıb, hər bir idarədən ən azı 1-2 nəfər koronavirus xəstələri çıxır. Razıyam sənə. Yaxşı, bu, sən hər gün bu kollektivlə üzbəyüzsənsə, danışırsansa, onunla ünsiyyətdə olursansa, o virus istər-istəməz sənə keçir. Bu, hava damcı yolu ilə düşən virusdur. Ona görə də birinci növbədə ictimai qınaqsız dediyiniz formalar. Mütləq olmalı. Polis nə zamana gəlir mənə deməlidir ki, maska taq. Yaxşı olar ki, mən özüm mağazada gedirəm, mən maskadan istifadə edirəm, digər istifadə etmirsən, mən mütləq qınamalıyam onu. Niyə istifadə etmirsən? Niyə mən həyatımı təhlükə atırsam? Söhbət əgər demokratiyadan gedirsə, insan hüquqlarından gedirsə, həmin o maska taxmayan adamın hüquqları mənim hüquqlarım başlayan yerdə bitir. Ona görə də mən hüquqlarımı müdafiə etməyəcək, onu mütləq qınamalıyam. İkinci bir tərəfdən, Elvin, bu məsələyə mütləq toxunmaq lazımdır. Bilirsiniz, pandemiyanın ilk dövrlərində sözün həqiqi mənasında mətbuat da, sosial şəbəkələr də bu virusun pandemiyanın təhlükəsində köklənmişdi. İnsanlar artıq həqiqətən virusun təhlükəli olduğuna inanırdılar və riayət edirdilər. Sonradan nə baş verdi? Sosial şəbəkələrdə virtual terrorçular ortaya çıxıb, bunları bir terminatorda demək olar. Xüsusilə də bu Milli Şuranın Azərbaycan Xalq Cəbhəsinin partiyasının timsalında. Bəli, ilk günlərdən həmişə şeylər qeyd edilir. Baxın, söhbət nədən gedir? Çox incə məqamlar var burada. Vətəndaşlar evlərində oturublar, dövlət yardımını eləyir. Gücü çatdıqca 190 manatında verir işləməyənə. Bu, təbii ki, heç bir yerdə işi olmayandır. Sahibkarın da 250 manatını verir ki, işçilərinin pulunu versin. 730 manata qədər hətta dövlətdən yardım alanlar var. Bunlar evlərində əyləşib oturublar. Yaşı 65-dan yuxarı olan axıllar isə, tənhalar, əlilər isə dövlət, ayrı-ayrı şirkətlər, müəssisələr tərəfindən yardımlarla, ərzaqlarla təmin olunurdular. Bu proses gedirdi. Bəli, eyni zamanda həyatlarının, deyək ki, normal axarında davam etməsi, könüllərin fəaliyyətində qeyd etmək istəyirəm. Bəli, könüllər bu işdə ümumiyyətlə çox mühüm bir çox, bəli, möhtəşəm işlədilər, sözün həqiqi mənasında. Bəs sonra nə baş verdi? Müəyyən qüvvələr başladılar sosial şəbəkələrdə artıq insanları yoldan çıxartmağa. Birinci başladılar sosial məsələləri ortaya qoymağa. Acından ölürük tezisi ilə. Burada bir məqamı qeyd eləmək istəyirəm. Bax, hələ pul verin deyə bir tezis atıblar son günlər. Davam eləyir. Davam eləyir. Eyni tendensiyadan davam elətdirirlər. Mən o həmin o acından ölürük tezisini əlində əsas tutan Əli Kərimliyə, onun trollarına sual vermək istəyirəm ki, 1993-cü ildən bugünə üstündən təxminən 27-30 ilə yaxın vaxt keçib. Bir nəfər göstərə bilərsiniz ki, Azərbaycanda acından ölüb. Lap bunları qoyuram kənara. Bu karantin dövründə. Acından ölürük dediyiniz
hansısa dairədən bir acından ölən insan var mı? Göstərə bilərsinizmi? Xeyr. Amma biz sizin o təxribatlar nəticəsində karantin qaydına riayət etmək, çölə çıxıb, yoluxub, ölmüş onlarla insan göstərə bilərik. Məsuliyyət kimin boynundadır? Bəli. İnsanları aldadan bu müxalifətin, radikal müxalifətin üzərindədir. Siz təsəvvür edin ki, Sevinc Osman qızı, Qənimət Zahid, Cəmil Həsənli, Arif Məmmədov, Altay Göyüşov və başqaları bütün günü güya Azərbaycan xalqının sosial vəziyyətini düşünürmüş kimi insanları çölə çıxmağa dəvət edirlər. Ki, hakimiyyətə qarşı itaətsizlik göstərin, karantin qaydalarını pozun və evdə oturmayın ki, acından öləcəksiniz. Amma bu, belə deyək də, sosial şəbəkələr vasitəsilə bir növ o kütləyə çevirmək istədikləri xalqımız bir anlıq düşünməlidir ki, bax, bu danışanların özləri hardadırlar. Sevinc Osman qızı Amerikada yerləşir. Qənimət Zahid Fransadadır. Arif Məmmədov Almaniyadadır. Altay Göyüşov Almaniyadadır. Cəmil Həsənov Amerikadadır. Əli Kərimlinin ümumiyyətlə ailəsi Azərbaycanda deyir. Bir oğlu Amerika Birləşmiş Ştatlarında, həyat yoldaşı qızı və kiçik oğlu isə Böyük Britaniyadadır. Bunlar bizim həyatımız üçün niyə əndişələnməlidir? Maraq varmı ümumiyyətlə ki, biz sağlam olaq? Xeyr. Söhbət burada bizi müdafiə edilmiş kimi özlərini göstərib insanlar üzərindən qrant qazanmaqdır, pul qazanmaqdır. İndi yəqin ki, biz müzakirə zamanı bəzi qadınları göstərəcəyik və orada biz göstərəcəyik. İlk başlarında artıq qeyd olunduğu kimi sən müşahidə eləmişdin. Koronavirus məhbusları məsələlərini bəli, ortaya atmışdın. Yəni bu ki. Özü bir daha, deyək ki, o iç yüzlərini, deyək ki, o arxa qatda gizlənən məqamları ortaya çıxardır ki, həqiqətən də məqsəd tamamilə başqadır və burada qrant almaq, maliyyə əldə etmək və digər məsələlər. Yəni, xalqın sağlamlığını ön planda deyil. Bir neçə akordlar da deyə, yəni cümlələri bu, yekunlaşdıraq bu mövzunu biz. Siz təsəvvür edin ki, bugün artıq bu təbliğat gedir. Hər gündə eyni istiqamətdə. Güya koronavirus ölkəmizdə korrupsiya, mən belə deyək də. Bəli, bəli, gördüm o testlərdə. Mövzusuna çevrilib. Güya koronavirus üzərindən pul qazanılır, güya koronavirus üzərindən hansısa əməliyyatlar keçirilir. Bir daha mən ictimaiyyətimizə müraciət edərək demək istəyirəm. Sabahları bu cür şəxslərin oyunlarına inanıb, çölə çıxıb yoluxanda nə Əli Kərimlisi, nə Sevinc Osman qızı, nə Qəniməti, nə Cəmili, nə Arifi, nə Altayı gəlib sizi sağaltmayacaq. İlk növbədə telefonu götürüb zəng etdiyiniz bu dövlətin təcili tibbi yardımı olacaq. Bu dövlətin yaratdığı xəstəxanada yatacaqsınız. Bu dövlətin pulla aldığı süni nəfəs aparatına qoşulacaqsınız. Və bu dövlətin belə deyək, maaşını alan, bu xalqdan güc alan, fədakarlıq göstərən həkimlərin sayəsində sağalacaqsınız. Nazim. Amma bu qənimət zahidlərdir, Əli Kərimlərdir. Bunlar elə həmşəki kimi də öz ciblərini doldurmaqla məşğul olacaqlar. Bunu mütləq insanlarımız nəzərə almalıdırlar. Və sosial məsuliyyət məsələsi və ictimai qınaq məsələsi mütləq artıq belə deyək, qanımıza yeriməlidir. Bu mövzuda mən bir məsələni də qeyd etmək istəyirəm. Artıq o Dağıstanda səyahət məsələsində də bax həmin məsələləri daha çox ortaya atdılar. Cəmiyyətə qızışdırmaq, dövlətin üzərinə qalxızmaq. Mən qeyd edeyim ki, artıq xeyli deyək ki, bu istiqamətdə də işlər görün. Bu həmin hadisədən sonra artıq 300-ə yaxın vətəndaşımız ölkəyə gətirilib. Bununla bağlı Rusiya və Azərbaycan prezidentlərinin arasında telefon danışığı olub. Bəli, bunda məsələlər həll olunub, bunu qeyd etmək lazımdır. Mən səhv eləmirəm, sizə mindən çox vətəndaşımız son bir ay ərzində ölkəyə gətirilib. Bunu səhv eləmirəm, Leyla Abdullayeva qeyd etmişdi bundan bağlı məsələləri. Bəli. Bax, həmin sərhəddə baş verənlərlə bağlı istəyirəm sənin də fikirlərini alım. Yəni, necə düşünürsən, bax, həqiqətən o dərəcədə deyək ki, ajotajı yaradılmasına, yəni sosial şəbəkədə mən qeyd etmək istəyirəm. Ehtiyac var idimi? Çünki vətəndaşlar artıq evə gedirəm portalı vasitəsilə qeyddən keçmişdilər. Mən bildiyim qədər də prosesin yaranma mərhələsi ilə adları olmayan şəxslər həmin hərəkətləri etmişdilər və bir daha dövlət də tövsiyə etdi ki, yəni hələ növbələr gözlənilməlidir. Mərhələ-mərhələ həmin insanlar da ölkəyə gətiriləcək və karantin yerlərində yerləşdiriləcəklər. Bundan bağlı əlavə edəcəyim, ümumiyyətlə sosial şəbəkələrdə həmin insanların bu məsələdən sui-istifadə edərək dövlət üzərinə getməsi, ümumiyyətlə müəyyən ittihamlar səsləndirilməsini nə dərəcə əsas hesab etmək olar? Belə bir sualım var. Əlbəttə, təşəkkür edirəm, belə bir məsələyə toxundun. Çünki radikal müxalifətin əlində sərhəd hadisələri ilə bağlı böyük bir manipulyasiya və ictimai rəyi çaşdırmaq kimi resurs var.
Ona görə də bizim ilk növbədə borcumuzdur ki, bu məsələni təhlil edək və doğru düzgün nə varsa onu cəmiyyətimizə çatdıraq. Ki, bir daha bu müxalifətin yalan təbliğatı altında əzilməsin. Yəni, ictimai şuurundan söhbət gedir. Əvvəla onu deyim ki, sərhəddə baş verən hadisələr, Azərbaycanlılarla bağlı xoşagəlməz kadrların yayılması sözün həqiqi mənasında. Məndə də, səndə də bilirəm ki, çox böyük təəssüf hissidir o. Təbii. Bu bir vətəndaşıq, biz Azərbaycanlıyıq. Heç bir halda qəbul edə bilmərik ki, bizim soydaşımızla, həm vətənimizlə bu cür rəftar olunsun. Amma burada müəyyən məqamlar var ki, biz mütləq nəzər yetirməliyik. Birincisi, evin nəyə qeyd etmək istəyirəm? Bu cür vəziyyətlərdə adətən görmüşük ki, ölkənin aparıcı siyasi qüvvələri, partiyaları, ictimai xadimləri, hansılar ki, cəmiyyətə nüfuz etmək, onun sözünü çatdırıb dinlətmək kimi keyfiyyətləri var, sakitləşdirmək və məsələni danışıqlar, diplomatik yolla həll etmək ən azından, belə deyək də, iki dövləti, iki xalqı qarşı-qarşıya qoymadan məsələnin həllinə nail olmaqdır. Amma biz bunu görmədik. Və sərhəd hadisələri baş verərkən, elə həmən gün axşamından, biz hansısa xüsusi qrupların bir ajiyataj yaratmaq məqsədini gördük biz. Bax, söhbət nədən gedir? Əvvəla bəzi məsələləri diqqətə çatdırım ki, ümumi fon formalaşsın bizim tamaşaçılarda. Bu, mart ayının 14-dən Azərbaycanda sərtləşdirilmiş karantin tətbiq olundu. Və həmən müddətdən başlayaraq sərhədlərimiz də bağlandı. Və sərhəd bağlanırsa, həmən müddətə qədər Azərbaycandan kənarda olan şəxslərin vətənə qaytarılması məsələsi gündəmə gəldi. Və artıq bu məsələlə bağlı təbii ki, dövlət də, hakimiyyət də bilir ki, sərhədlərimizdən kənarda bu qədər insan var və onların qaytarılmasına başlanmaq lazım. Lakin onların birdən-birə qaytarılıb, siz təsəvvür edin, birdən-birə 30 min, 40 min adam qaytarılıb karantinə yerləşdirilməsi də fiziki baxımdan mümkün deyildi. Ona görə bu mərhələli şəkildə olmalıdır. Bunun üçün portal da yaradılmışdı. Bunun üçün Azərbaycanın müxtəlif ölkələrdəki səfirlikləri, konsulluqları da hərəkətə keçmişdi. Qeydiyyata alma, siyahıya alma, növbələşmə prinsipləri və s. həyata keçirilirdi. Və hətta bugünə olan rəqəmə əsasən Azərbaycan 20 minə yaxın vətəndaşımızı təxliyə edib gətirib. Konkret olaraq Rusiyadan isə deməli, son rəqəmlərə əsasən son bir ayda 1000 nəfər mindən artıq insan artıq qaytarılıb, təxminən 500-600 nəfərə yaxın insan qalıb ki, onların da gətirilməsi baş verəcək və bu da həftəlik qrafik əsasında həyata keçirilir. Yəni, o da var ki, Ramadi, sən düz qeyd edirsən orada, bütün dövlətlər öz vətəndaşlarını təxliyə etməyə çalışır. Bəli, yəni, bu, bəli, bəli. Belə götürsək də, təyyarələrin həmin hava limanlarının inməsi, qalxması kimi görünməyən bəlkə də məsələlər var. Yəni, mən belə başa düşürəm ki, ona uyğun qrafiklər hazırlanır dövlətlərin ərazisindən çıxarılması üçün. Və bu plan əsasında həyata keçirilən bir məsələdir. O məsələni mən qeyd edeyim, Elvin. Ola bilsin ki, vətəndaşlarımız elə bizim sərhəddən kənarda olan vətəndaşın təxliyəsini adi proses kimi başa düşür. Əgər dövlət hava limanlarının fəaliyyətini məhdudlaşdırıbsa, və uçuşlar ancaq charter reislərə, yəni özəl şirkətlərə tapşırılıbsa, demək ki, biz Azərbaycan dövləti olaraq, misal üçün deyirəm, Almaniyadan hansısa 5-10 nəfər vətəndaşımızı bura təxliyə etmək istəyirik. Biz Almaniyada işləyən və yaxud da ki, orada deyil, başqa bir ölkədə uçuş həyata keçirən özəl şirkətlə qiymətlə razılığa gəlməliyik. Onun uçuş qrafikini müəyyənləşdirməliyik, çünki onun da sifarişləri var. Bəli. Həftənin 5 günü başqa sifariş həyata keçirir, mənə deyir ki, həftənin 6-cı günü sənin vətəndaşı. Boş vaxtım həmin gündür, belə bəli. Yəni, bütün bunlar prosedurdur. Bu fəaliyyət bir nöqtədən başlayır, son nöqtəyə qədər getmək üçün müxtəlif addımlar atılır. Belə bir proses deyil, düz doğru qeyd etdiniz. Bugün dünyanın bir çox ölkələri öz vətəndaşlarını təxliyə etməyə çalışırlar. Hər kəs təbii qəbul edir, hər bir ölkə çıxartmaq istəyir, həmin təxliyə etmək istəyir. Amerika Birləşmiş Ştatları kimi ölkə bugünə qədər cəmi 45 min vətəndaşını çıxara bilir. Təxminən son rəqəmə əsasən Fransanın dünyanın müxtəlif nöqtələrində 12 min vətəndaşı qalıb, gətirə bilmir. Onlar elə bir ölkələrə səyahətə gediblər ki, oradan təyyarə reisləri yoxdur. Bunu quru ilə, dənizlə də mümkün deyil gətirilməsi. Amma bununla belə, bəzi ölkələr, hətta görün necə bəyanatlar veriblər. Məsələn, Fransanın Xarici İşlər Nazirliyi elə aprel ayında məlumat vermişdi ki, Fransadan mühacir kimi ayrılıb başqa ölkələrdə yaşayanların sayı 2,5 milyon nəfərdir.
Və birbaşa bəyanat verildi ki, onlar əgər xəstələnərsə və vətənə dönmək istəyərsə Fransaya, biz onların heç birini qəbul etməyəcəyik. Təsəvvür edin, 2,5 milyon insan. Bəli, bir mənalı şəkildə. Təbii, Almaniyanın Xarici İşlər Nazirliyi isə bəyanatında nə demişdi? Almaniyadan turist kimi başqa ölkəyə gedib xəstələnən 45 minə yaxın vətəndaşın heç birini qəbul etmək fikrində deyilik. Adicə bir misal deyəcəm. Yəqin xatırlayırsınız, təxminən bir ay öncə Azərbaycan Dövlət Televiziyasında, sosial şəbəkələrdə Almaniya vətəndaşı danışırdı. Yeri də Azərbaycana turist kimi səfərə gəlmişdi. Xəstələndim, dövlətim qəbul etmədi. Azərbaycan Cəlləbatdakı xəstəxanada məni müalicə elədi. Bax, bütün bunlar faktdır. Bu fon əsasında vətəndaşlarınızla bir əyani təsəvvür formalaşmalıdır ki, vətəndaşın sərhəddən kənarda qalıb onun qaytarılması təkcə bizim yox, bütün dünyanın problemidir. Bugün elə ölkələr var ki, Belarus kimi ölkələr, Bəli. Türkmənistan kimi ölkələr, deyib getmirsən, lap yaxşı, qal orada, gəlmə bura. Sağal sonra gələrsən və yaxud da ki, pandemiya bitsin, sonra baxarıq. Bu cür dövlətlər də var. Ən azından bütün bu şeyləri dəyərləndirmək, qiymətləndirmək lazım idi. O ki, qaldı artıq bu sərhəd məsələsi ətrafında ajitaj yaradanlara, elbən, burada artıq müəyyən şübhə doğrucu məqamlar var. Nədən mən başlamaq istəyirəm? Son vaxtlar Rusiya ilə Azərbaycan arasında mübahisə doğuracaq xırda bir məsələ də yoxdur. Ki, biz iki dövlət olaraq qarşı durma yaşayaq, diplomatik notalar göndərək, problemimiz olsun və buna görə də güya Rusiya dövləti bizdən qisas alınmış kimi vətəndaşlarımızı orada incitsin. Belə bir səbəb yoxdur. İkinci bir məsələ. Son vaxtlar Avropa İttifaqı ilə çox gözəl münasibətlərimiz yaranıb. Son şərq tərəfdaşlığı ilə bağlı, bəli, toxunacağıq. Avropa İttifaqı artıq bizlə sənədin imzalı, belə deyək, onlarla bizim qarşılıqlı əməkdaşlarımız haqqında sənədin imzalanmasına belə hazırdır. Üçüncü məsələ, Ermənistan daxilində siyasi böhranın baş verməsi. Orada həm pandemiyanın yaratdığı ağır şərait var, həm də siyasi böhranın yaratdığı ağır şərait var. Və bütün bunların fonunda Cənab Prezident iyun ayının 13-də Dağıstanlı bir ictimai siyasi xadimi dostluq ordenindən təltif edir. 3 gün sonra isə bu proseslər baş verir. Müəyyən şübhələr var. Bəlkə də Və bu proseslərin üzərindən gələrkən həqiqətən də adam fikirləşir ki, bu prosesi hadisə spontan baş verə bilər, həmin hadisə. Rusiya tərəfinin yaydığı rəsmi məlumata əsasən, yəni onların iddiasını əsaslandırıram. Güya bizim orada qalan vətəndaşlarımız hələ bu hadisədən öncə, bir neçə həftə öncə Dağıstandan keçən ümumi magistral yolu da kəsmişdilər bununla əlaqədar. Əgər bu spontan baş verirsə, aydın məsələdir. Burada baş verən hadisələr, belə deyək, hadisə baş verib, hadisənin qarşısını alıblar qanun çərçivəsində bu kontekstdən yanaşaq. Yox, burada təxribat varsa artıq və təxribatın davamı olaraq Azərbaycan daxilində müəyyən qüvvələr ajitaj yaradıb, cəmaatda, hakimiyyətə qarşı... Mənzərə aydınlaşır, yavaşır. Aydınlaşır mənzərə, söhbət nədən gedir? Bir, Rusiya-Azərbaycan münasibətlərinə zərbə vurmaq istədilər, istədilər. İki, Azərbaycan daxilində Rus xalqına qarşı bir fobiya yaratmağa çalışdılar, çalışdılar. Üç, Azərbaycanı bu cür yaratdıqları təzyiq fonunda Rusiya ilə hərbi və yaxud da ki, belə yüksək tonda danışmağa məcbur etdilər, etdilər. Bunlar bizim hansı təcrübənin azı nəticələrdir? 2008-ci ildə Saakashvili bu yolla aldatdılar, Rusiya ilə müharibəyə saldılar, Gürcüstan ərazisini demək ki, 50% itirdi. Eyni ilə Azərbaycana da çıxılmaz bir tunelə salmaq istəyirlər. Və əlbəttə ki, belə deyək də, vətəndaşlarımızın təxribat yola çəkilməsi ilə Rusiya-Azərbaycan arasında olan məsələləri də qabartmaq edir. Amma indi gəl məsələyə bir ölkə daxili kontekstdə və sosial şəbəkələrdən baxaq. Yenə dediyim kimi, əvvəldə fikir səsləndirdim ki, ictimai şüura təsir etmək gücündə olan siyasi partiyalar, ictimai siyasi xadimlər mütləq, belə deyək də, el dilində isə axsaqqal rolunda çıxış etməlidir. Sakitləşdirməlidir cəmiyyəti, səbirlə və nizam intizamla prosesdə müdaxilə etməlidir. Amma nə baş verdi? Xüsusilə Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyasının trolları başladılar məsələni qızışdırmağa. Əgər, bir daha qeyd etmək istəyirəm, söhbət vətəndaşlarımızın hüququnu müdafiə etməkdən gedirsə, niyə sən ölkə daxilində deyirsən ki, meydanlara çıxaq?
inqilab edək, üsyan edək, sındıraq dağıdaq. Vətəndaşa dəstək hara, inqilab hara. Heç cürə başa düşülmür bu. İkinci bir tərəfdə, yəni biz bu Milli Şuranın da, Azərbaycan Xalq Cəbhəsi Partiyasının da harada maliyyələşdiyini də bilirik. Milli Şuranı kim yaratmışdı 2013-cü ildə? Rusiyadakı Milyarderlər İttifaqı. Rüstəm İbrahimbəyev vasitəsində bir dəfə də Gürcüstanda görüş keçirdilər, pullarını verirlər. Azərbaycan Xalq Cəbhəsi Partiyası haradan maliyyələşir? Rusiyadakı anti-Azərbaycan qüvvələrindən. Elə onun birini deyəcəm. Salih Rüstəmli. Bugün həbsdədir. Özü etiraf edir ki, hər ay Əli Kərimliyə 30 min dollar pul göndərirdim. Bütün bu faktlar var. Belə olan təqdirdə artıq şübhə yaranmamır ki, Azərbaycan Xalq Cəbhəsi və Milli Şura bilərəkdən bu məsələni şişirdir. Aydındır, kifayət qədər dərin bir analiz dedin Ervan. Yəni, demək istədiyim ondan ibarətdir ki, Ervin, tamaşaçılarımıza da aid olsun. Sərhəd məsələsi siyasi manipulyasiya vasitəsi deyil. Orada söhbət bizim vətəndaşımızdan gedir. Və Azərbaycan dövləti də tez bir zamanda həmin vətəndaşları təxliyə etməklə məşğul olacaq. Və eləyir də bunu. Eləyir artıq 100-155 eləyir. İki növbədə isə qocaları, xəstələri, yaşlıları, hamilə qadınları, uşaqları qəbul edirlər. Buna anlayışla yanaşmaq lazımdır. Amma təxribat etmək, onun bir adı var artıq, milli xəyanət. Bunun başqa yolu yoxdur. Ramil, ümumiyyətlə, bax, müzakirə etdiyimiz məsələlər təbii ki, bir-birindən bağlı məsələlərdir. Ancaq digər bir məqama diqqət çəkmək istəyirəm. Sən artıq Milli Şuranın, AXCP-nin deyək ki, fəaliyyəti ilə bağlı, ümumiyyətlə, maliyyə qaynaqları ilə bağlı, ölkədə cəmiyyət çaşdırmaqla bağlı məsələlərinə xeyli toxundun. Ancaq son günlər bu həftə ərzində elə bir video yayıldı ki, artıq bəllidir, ictimaiyyət ondan bəllidir. Xalqın ümumiyyətlə çətin günə sevindiklərini təsdiq eləyən, möhürləyən bir video yayıldı. Və Gültəkin Hacıbəylinin simasında biz o Milli Şuranın nə qədər millilikdən kənar olduğunu bir daha şahid olduq. Orada sevinə-sevinə qeyd edilir ki, neftin qiyməti 14 dollara düşdü ay cəmat və mən hələ də başa düşə bilmirəm ki, neftin qiymətinin aşağı düşməsinin bunlara nə kimi xeyir ola bilər. Kadrlarda var. Var, artıq imkan olarsa rejissorumuzdan xahiş edək həmin kadrları da göstərərdi. Bir daha baxardıq biz həmin kadrlara. Yəni orada tamamilə aydın olacaq bu məsələlər. Xəbəriniz var, xəbəriniz var. Hamınızı təbrik edirəm yeri gəlmişkən. Neft 14 dollardır. Yaxşı, Azərbaycan neft 14 dollardır. Bəli. Bəli, 14.78. 14.78 idi axı. 38. 14-dür də, nə fərq var? Sən də 78-i soruşdurma böyrdən. Yox, indi kişi artıq 38. 14-38 olur. Rəhim bəy, keçdəki rahımdan mən 38 senti orada. İndi onlar, mən nəyə görə edim? Çünki indi onlar hesablandı artıq. Canım əlim. Canım əlim, şəxsən şəxsən mən də bugün sizdən təbrik qəbul edə bilərəm. Neft 14 dollara düşməyə münasibəti ilə. Hə, bu bilirsən, düzdür. Son həddə olsaydı təbrik eləmək olardı, amma son həddə deyil də. Sürüşmə prosesi. Sürüşmə prosesi. Amma kadrlardan baxdıq, yəni mən hələ də dediyim kimi, bax, anlaya bilmirəm ki, neftin tutalım ki, 14 dollar düşməsinin onlara nə kimi xeyir ola bilər. Sənin təəssüratlarını öyrənmək istəyirəm. Bax, yeri gəlmişkən qeyd edirəm ki, neft artıq 14 dollar deyil, 40 dolların üzərində. 42 dollardır, bəli. Hətta 43 dollara yaxınlaşır. Bəli, yəni belə görünür ki, sevincləri elə ürəklərində qaldı bu məsələ. Neft özü onların deyək ki, bir növ cavabını da vermiş oldu. Amma mən diqqət çəkmək istədiyim məsələ bu. Xalqın dar gününə, çətin gününə sevinən insanların bir qədər iş yüzünü açıb göstərmək lazımdır. Və həqiqətən düzdür, insanlar görür həmin videolardan onların nə olduğunu, kim olduqlarını. Mən yenə də sənin fikirlərini almaq istəyirəm bundan bağlı. Buyur. Emin, əslində burada bir o qədər də təəccüblü bir mənzərə yoxdur. Çünki dəfələrlə demişik ki, bu insanlar sözün həqiqi mənasında xalqa düşmən kəsilmiş qruplardırlar. Bu artıq aksiomadır. Bu videodan sonra yəqin ki, artıq bütün xalq başa düşdü ki, bunların xisləti də, məqsədi də nədən ibarətdir. Amma burada bəzi məqamlar var, Elvin. İstədim onlara biz toxunaq. Ümumiyyətlə, siyasətlə məşğul olan qruplar heç bir halda
xalqın çətin gününə sevinməməlidir. Təbii. Bu aksiomadır. Sən əgər hakimiyyətə gəlməyi planlaşdırırsansa, sən xalqla birgə olmalısan. Sən xalqda kənarda durub, kənardan dəstək alıb hakimiyyətə gəlmək istəyirsən, sən daim fiyaskoya uğrayacaqsan. Bu bir mənalı. Valla, illərdir o sözü deyirlər ki, bizi dəstəkləyirlər, dəstəkləyirlər. Hələ də o müxalifətini deyək ki, sıxılmış kimsində qaldı. Bilirsiniz, təsəvvür edin ki, Gültəkin Hacıbəli, Cəmil Həsənli, Qənimət Zahir sevinə-sevinə, gülə-gülə toy bayram edirlər ki, neftin qiyməti 14 dollara düşdü. Bugün etiraf eləməliyik ki, Azərbaycan dövlət büdcəsinin müəyyən bir hissəsi neftdən gələn gəlirlər hesabına formalaşır. Və o gələn gəlirlərdən biz büdcəmizi formalaşdırırıq. Və o büdcəmizdən nə üçün istifadə edirik? İnsanlara əmək haqqı verilir. Bunların içində müəlliməsi var. Bunun içində həkimi var. Bunun içində hərbçisi var. Bunun içində polisi var. Təqaüd veririk. Bunun içində ahılı var. Bunun içində əlili var. Bunun içində zəlili var. Düzdür mü? Düzdür. İcazənlə bir fikri qeyd edeyim Ramli burada. Yəni bunu saxlamamaq mümkün deyil. Sən bilirsən ki, Əli Kərimli illərdə deyir ki, mən heç yerdə işləmirəm. Bu da o deməkdir ki, sən dövlət büdcəsinə heç bir vergi vəsaiti ödəmirsən. Bu sən qeyd etdiyin o məsələlər, maaşların verilməsi, müavinətlərin, təqaüdlərin ödənilməsində, yəni sənin heç bir rolun yoxdur. Və çıxıb artıq bu günlərim deyə bilərsən ki, təqaüdlər artırılsın və ya da pensiyalar artırılsın. Əgər o qədər belə deyək də bir növ şəffaf fəaliyyət göstərirsən. Elə bu maliyyə mənbələri açıqla və oradan vergilər də verir. Hər kəs bəlli olsun. Yəni ən azı deyir, o şorbada sənin də bir duzun olsun. Bax, yeməkdə bir sənin də duzun olsun. Yəni əslində birazdan onun bəlkə də bir növ haqqın olsun deyək. Maliyyə mənbələrinə toxunacağıq. Hardan maliyyəşir, nə qədər maliyyəsi var. Amma bu mövzunu davam elətdirək. Mütləq. Yəni sadaladığım neçə kateqoriyada insan dövlət büdcəsindən təqaüd, maaş, əmək haqqı alır, pensiya alır. Və əgər bu gün sən Gültəkin Hacıbəyli, Cəmil Həsənli, Qənimət Zahid, Əli Kəlimli, Sevinc Osman qızı, xatırlayıram o dövrdə Sevinc Osman qızı hər gün şadyanalıqla Quba Dibadoğlunu çıxarırdı efirə və belə deyək də, bir növ qeyd edirdilər. Bircə bunların badələri çatmırdı ki, bir-birinə vursunlar ki, neftin qiyməti düşür, Azərbaycanda gəlirlər azalır. Məntiqsizlik. Bunu qoyarıq ki. Tamam elə. Belə çıxır ki, neftin qiymətinin düşməsinə, ucuzlaşmasına görə vətəndaşın maaşını, pensiyasını almasına görə sevinirsən sən. Sən onun, belə deyək də, gündəlik tələbatı üçün lazım olan o bizim idxaldır, ərzaq məhsulları gəlir, gedir. Bu vətəndaş ən azından pul olmalıdır ki, onları almalıdır. Düzdür mü? Neft ucuzlaşırsa, avtomatik dövlət də müəyyən kəsirlərə getməli olur. Amma buna sevincləri bir növ qursaqlarında qalır. Söhbət neftin qiymətinin qalxmasından getmir. Bugün artıq neftin qiyməti 43 dollar səviyyəsindədir. İndi yəqin ki, növbəti zoomlarda bunlar ağlaşma qurarlar ki, Azərbaycanda Azərbaycan nefti 43 dollara, 43 dollara satılır. Buna görə biz çox böyük bir bədbinlik içərisindəyik. Amma Azərbaycan hakimiyyəti hər zaman sosial yönümlü siyasət yürüdüb. Azərbaycanda hansı sahənin pulu kəsilsə də, heç vaxt əmək haqqının, təqaüdlərin, pensiyaların pulları kəsilməyib, ixtisar olunmayıb. Biz bunu dəfələrlə görmüşük. Hətta hər zamanda bunu bir misal olaraq göstərmişik, yenə də göstəririk. 2015-ci ildə dünya böhranı başlamışdı. Bu 2016, 17, 18-ə qədər getdi. Biz Avropa ölkələrinin nümunəsində gördük ki, böhran nə deməkdir? Yunanıstan, İtaliya və İspaniya. Yunanistan özü səhvləməsi, 8-9 dəfə depot səviyyəsində düşmüşdür. Bu ölkələr dünyanın inkişaf etmiş ölkələridir. Bugün müxalifətin bizə nümunə kimi təqdim etməyə çalışdığı Avrozonanın üzvləridirlər. Bu ölkələr həmən böhrandan çıxmaq üçün neynədirlər? İlk növbədə sosial proqramları ixtisar elədirlər. Pensiyalardan ixtisar elədilər, əmək haqlarından ixtisar elədilər. Ümumiyyətlə, bu hətta, məsələ çox ağır prosesdir. Təbii ki, yəni bir növ belə deyək də, bunların bugün 14 dollara neftimizin düşməyini görə sevinməyi nə qədər dərinə getdiyini anlamırlar ki, hansı proseslərə toxunurlar. Amma Azərbaycan hakimiyyəti gördüyünüz kimi, istəyir böhran olsun, istəyir böyük bir qlobal pandemiya olsun, təqaüdü də vaxtında verir, əmək haqqında vaxtında verir, bəli, hətta yardımlarını da göstərir. Bu pandemiya vaxtında biz gördük ki, dövlət nə qədər sosial yönümlü siyasət həyata keçirir. Bütün məsələlərə tapşırıq verildi ki, sənin əməkçi, yəni işçin, əməkdaşın oturur evində, karantin qaydana riayət edir, amma sən onun bir qəpik də pulunu kəsmirsən. Əmək aylıq əmək haqqını olduğu qədər ödəyirsən. Niyə?
Çünki mən sənin dövlət büdcəsindən pulunu qaytaracağam. Və yaxud da ki, mən qanun qəbul edib 7 illik səni vergidən azad edəcəm. Yaxud da ki, ödədiyin sosial sığorta haqlarıdır, digər vergilərdə onları azaldacaq. Bir mənada mən bunu kompensasiya edəcəm, tək ki, mənim vətəndaşım evində pulsuz qalmasın. Doğrudur, amma ümumiyyətlə... Bu kontekstdən yanaşılmalıdır bunlara. Mən bir məsələni də qeyd edeyim. Yəni, təkcə neftin qiymətinin düşməsini sevinməklə yanaşır. Yəni, bunlar sevinirlər, bunu qoyduğum bir kənara. Ancaq mən qətiyyən belə düşünürəm. Yəni, ölkədə qeyri-neft sektorunun inkişafı istiqamətində kifayət qədər böyük deyək ki, işlər həyata keçirilir. Xüsusilə mən kənd təsərrüfatı məsələlərini qeyd etmək istəyirəm burada. Yəni, bugün sahibkara, deyək ki, təsərrüfatla məşğul olan şəxslər, elə bir sahə, kənd təsərrüfatının mən elə bir sahəsini yəni ağlıma gətirə bilmirəm ki, o sahədə dövlət öz dəstəyini göstərməsin. Xüsusilə otaq, arıçılıqla məşğul olursan, bal sensal edirsən, dövlət özü məşğulluq proqramlarının bir taxılçılıq əkirsin mümkündürsə, yəni onların hamısında dövlət öz dəstəyini göstərir və bir növ dövlətin həyata keçirdiyi məsələlər nələrdir? O kənd təsərrüfatı təbii ki, təbiətin şıltaqlığından çox asılı olan məsələlərdir. Ancaq dövlət əvvəlcədən o kompensasiyası sənə verir. Yəni bu istiqamətdə kifayət qədər işlər görülür və mən belə başa düşürəm ki, neftin 14 dollara düşməsinə qətiyyən sevinmək lazım deyildi. Nəcə sevinirlər, yəni öz işləridir, özləri bilər. Ancaq real mənzərə ondan ibarətdir ki, qəti şəkildə xalqla bağlılıqları yox. Sadəcə sən qeyd etdiyin kimi öz ciblərini düşünən bir deyək ki, radikal müxalifət kəsiminə sahibi. Yəni, bunlar üçün də ancaq təəssüflənmək olar. Əlbəttə ki. Ümumiyyətlə, Ramil, biz digər bir məsələyə də keçək. Biz xalqdan qeyd etdik, onların xalqla bağlıdan məsələlərini. Son, bax, Rusiya nümunəsində sən artıq onu göstərdin müəyyən mənada. Ümumiyyətlə, ərik əlini başda olmaqla həmin şəxslərin bir növ erməniçiliyə meyillikləri ilə bağlı, xüsusilə Paşinyan sevərlikləri ilə bağlı, yəni son baş nazirləri ona görə həmin şəxsin adını çəkirəm. Yəni bu sevda hardan qaynaqlanır? Ümumiyyətlə CHP-nin xalqa qarşı bu erməniçiliyinin əsasında nələr durur? Bax, sən nə düşünürsən bundan bağlı? Əvvəla, Evin, onu mütləq qeyd eləyək ki, bu Əli Kərimli ilə əlaqədar, istər CHP-də yer almış şəxslərlə bağlı, bu şəxslərin hər birinin konkret maddi və siyasi maraqları var. Onlarda heç zaman vətən sevgisi, xalq sevgisi olmayıb, bu bir mənalıdır. Bunu mən sözü gəlişi gözəl sözlər kimi demirəm. Bu faktlarla ispatlanır. Və son istifa məsələsinə mütləq toxunmalıyıq biz. Qorxmaz Əliyev adlı Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvü bu partiyadan istifa verdi. Və açıq şəkildə bəyanat da verdi. Əgər mümkünsə, siz rejissordan xahiş edərdiniz, o kadrları verərdiniz, tamaşaçılarımız baxsın bir daha. Mən rəsmən Azərbaycan Xalq Cəbhəsi partiyasından, şəxsən Əli Kərimlinin sədrliyi etdiyi partiyadan istifa verirəm. Mənim üçün düzdür, çox söz deyəcəklər, çox sözlər yazacaqlar, çirkin, irgənc hərəkətlər eləyəcəklər. Mənim dostlarım, vəd verən insanlar mənə heç bir dəstək olmadılar. Əli Kərimlinin oğlu Londonda, kafedə, restoranda şəkil yiyib içir, belə deyək də, əylənir, şənlənir. Amma burada gördüm ki, elə onun oğlu, elə demokrasi bizim kimlərin pulu ilə orada yiyib içirmiş. Hətta o pullara belə gözlənir fikirlər. Həqiqətən də biz elə düz deyirmişlər, radikal ünsül müxalifətçilər. İzlədik. Bəli, yəni tamaşaçılarımız bir daha bizim indi bundan sonra deyəcəyimiz sözlərimizin nə dərəcədə həqiqətə uyğun olduğunu görəcəklər. Gördüyünüz kimi Qorxmaz Əliyev özü açıqlamasında bildirir ki, 8 ay bundan öncə, 18 oktyabr hadisələri zamanında həbs olunub. Niyə? Çünki Əli Kərimlinin çağırışı ilə, onun yalan vədlərinə inanaraq, özünün dediklərini deyirəm, yalan vədlərinə inanaraq gedib icazəsiz aksiyada iştirak edilib və həbs olunub. Bu, bura qədər hüquqi məsələdir, həbs olun, iştirakı və həbs olunması. Sonra nə qeyd edilir? Deyir ki, mənə demişdilər ki, mən həbsdə yatdığım müddət ərzində mənim adıma, ailəm üçün pullar göndəriləcək. Ayda 500 manat. İndi çox maraqlı məqamlar üzə çıxacaq, Elvin. Burada tamaşaçılarımız da diqqətli olsunlar. Baxın, bax, bu Əli Kərimli hər dəfə siyaha sadalayır. 20 nəfər Xalq Cəbhəsindən həbsdə adam var. 15 nəfər bizə bağlı olan fəal həbsdə bu dəqiqə yatır. Flankəs Tofiq Yaqublu, Nəmi Talih Rüstəmli, flankəs 3 aylıq, 2 aylıq həbsdə yatır. Qorxmaz Əliyevin açıqlaması bir çox məqamların üstünə işıq saldı, aydınlıq gətirdi. Belə çıxır ki, bu günə qədər cəbhədən kimsə məqsədli şəkildə qanunu pozub,
həbsə düşürsə, demək ki, bunların ümumi büdcəsinə və yaxud da Əli Kərimin özünün şəxsi hesabına hər adama görə ayda 500 manat pul gəlirmiş. Və yaxud da 500 dollar. Mən düşünürəm ki, bəlkə də o məbləğ daha çoxdur. Bəlkə də daha çoxdur. Şəxsin hesabına gedən məbləğ ola bilsin ki, 500 o şəxsin, Qorxmaz Əliyevin dediyi o fikirlərin daha böyük videosu var. 8 dəqiqəli videosu. Yəqin ki, tapar tamaşaçılar, baxarlar. Orada görün nə qeyd edilir. Deyir, mənə demişdilər ki, hər ay sənin ailən üçün sən həbsdə yatdığın müddət ərzində 500 manat yardım gələcək. Bir 500 yardım manatın yardımını da sən ailənə verəcək. Hətta orada qeyd edir ki, bu vədlərlə mənidir aldatdılar, hər ay ailəmə cəmi cümlətanı 100 manat pul verirdilər. Yerdə qalan pullar da təbii ki, Əli Kərimin olardı və yaxud da başqasının. Məsələ bundan getmir, pulu necə bölürlər. Məsələ bundan gedir ki, məqsədli şəkildə aldadılaraq həbsə salınan şəxslərə görə Əli Kərimin pul qazanır. Bu, bunun birinci maliyyə mənbəyidir. Bayaqlara danışdınız Əli Kərimin maliyyə məsələlərindən. Bu, bunun birinci maliyyə mənbəyidir ki, o həbsə düşənlər üzərindən istifadə edir. Bax, Qorxmaz Əliyevin verdiyi açıqlamalar, verdiyi bəyanat, bugün cəbhə ilə bir olmaq istəyən və yaxud da ki, cəbhədə olub nəyəsə ümid eləyən gənclərə bir əyani dərsdir. Mütləq bunu nəzərə almaq lazımdır. Bir məqamı da qeyd edeyim ki, Qorxmaz orada deyir ki, mən bu sözlərindən sonra bilirəm ki, mən təhqir olunacam, bilirəm ki, mənə qarşı şantaj olunacaq. Heç 2 saat keçmir üstündən. Qənimət Zahidlə Sevinc Osman qızının verilişində bu adamı linç edirlər. Əməlli başda təhqir edirlər küçə söhüşləri ilə. Səhəri gün isə, təsəvvür edin, Qorxmaz Əliyev həbsdən çıxanda ailəsinin evinə gedir axı. İlham Hüseyin və digərləri bunun evinə gedirlər. Bir yerdə şəkil çəkdirirlər. Nə üçün? Sübut lazımdır axı. Ki, o 500 manatı hər ay kim göndəribsə, baxın, biz onun ailəsinin yanında olmuşuq bugünə qədər, bu da bunun şəkli göndərir. Amma bu video ifşa elədi ki, bugünə qədər yanlış olub bu məsələ. İkinci bir tərəfdən, o İlham Hüseyin, bilirsiniz ki, Əli Kərimin müavinidir, əsas o qara kassirlərdən biri odur Əli Kərimli üçün. Və həmin dəqiqə Ayaz Məhərəmli, Nicat Abdullahzadə, İlham Hüseyin, hətta Azadlıq qəzeti belə Qorxmaz Əliyevin ailəsində çəkdirdiyi həmən şəkli və postu sildilər, saxlamadılar. Bu da növbəti bir siqnaldır ki, o cəbhədə yer alan gənclər kimi başlar. Mən izlədim, o şəkil var. Bəli, bəli, şəkil var, təbii ki, post da var. Bununla bağlı mütləq özləri üçün bir dərs çıxarmalıdırlar ki, sabah səni də elə siləcəklər. Bugün sən onlara görə hansısa bir ideala inanmışsan, aldanmışsan vədə və sən hökumətə, dövlətə qarşı çıxıb bir cinayət törətmirsən, inan ki, sənin arxanda durmayacaqlar. Bu məqamda nə qədər adam üstündən kesin keçə bilmir. Ruslan Bəşirli məsələsi yenə də gəlir çıxır ortaya. Əli Kərimli bu adamı aldatdı, göndərdi Gürcüstana, erməni lobbisinin adamlarla görüşməyə. Təsəvvür edin, Qarabağın qarşılığında 2000 dollarlıq bir sövdələşmə oldu. Və sonradan Ruslan oradan bura zəng edir öz tanışına. Deyir ki, bunu minin verərik bəyə, təsəvvür edin, minin verərik bəyə, sabah bu məsələnin üstü açıldığında bizi müdafiə eləsin, desin belə şey yoxdur. Görürsünüzmü? Amma sonradan nə oldu? Ruslan Bəşirlini ifşa elədi xüsusi xidmət orqanları. Təbii ki, bu xəyanət idi. Həbsə düşdü. Ruslan Bəşirli oradan çıxanda eynən Qorxmaz Əliyev kimi nə dedi? Bir gündə olsun mənlə maraqlanmadı Əli Kərimli. Bir gündə olsun ailəmin yanında olmadı. Həbsdən çıxandan sonra da bir dəfə də olsun maraqlanmadı ki, mən necəyəm? Bütün bu nümunələr ortada ola ola. Bundan sonra da cəbhəyə ümumiyyətlə inanmaq olarmı? Mənə elə gəlir ki, artıq bu proseslərdən sonra cəbhə laxlamalıdır. Və daha doğrusu laxlayır artıq. Yəqin ki, artıq dağılacaq. Cəbhədə bir cəbhəlik qalmayıb açıq. Bəli, dağılacaq oradakılardan ibarət olur. Amma indi bir məqamlar da var. Mən istəyirəm, bunları biz müzakirə edək, vaxtımız varsa gəl. 15 dəqiqə vaxtımız var. Cəmi 5 dəqiqə ərzində bu barədə danışaq. Əli Kərimin maliyyələşmə məsələsi mütləq hər yerdə diqqətə çatdırılmalıdır. Hər gündə müzakirə olunmalıdır ki, bu adam ictimai qınağa məruz qalıb və nəhayət ki, açıqlasın mənbələrini. Pandemiya dövrüdür, doğrudur mu? Təbii. Bir ritorik sual verəcəm. Sən evdə oturursan, kameralar qarşısında, başlayırsan ki, insanlar evində acından ölür. Doğrudur mu? O insan deyə müraciət etdiyin vətəndaşlar bu və ya digər şəkildə haradasa işləyir, gündəlik evinə çörək bulusun aparır. Elədir mi? Sən isə 2000-ci ildən bugünə qədər işləmirsən heç yerdə. 6 dənə can güdənin var, 3 dənə villan var, 5 dənə maşının var. Ailən xaricdə yaşayır. Doğrudur mu?
Təbii. Sənin əmək kitabçanda göstərilməyib ki, sən bugünə qədər harada işləmirsən. Yoxdur, 2000-ci ildən bu yana yoxdur. Bəs sən niyə evində acından ölmürsən? Adi sualdır da, yenə mən gedirəm, işləyirəm, 5 maaş üçün aparıram, bir dənə çörək olsa yeyirəm, vətəndaşın əvəzinə deyirəm bunu. Doğrudur mu? Bəli. Sən işləmirsən axı, hansı pulla sən yaşayırsan? Hardan qidalanırsan? Bu qədər var dövlət hardandır? Bu suallar birinci növbədə açıqlanmalıdır. Müəyyən faktlar var əlimizdə, evin. İstəyirəm tamaşaçılarımız üçün mütləq, bir qədər aydın olsun məsələlər. Əli Kərimli hər çıxışında 4-5 ad çəkir, yəqin fikir vermişsiniz. Babək Həsənli, Aqil Məhərrəmli, Ruslan Nəsirli, Salih Rüstəmli bu adları çəkir. Bugünə qədər ümumiyyətlə, bax, sosial şəbəkələrlə maraqlanan şəxslər və yaxud da ki, elə Əli Kərimin o yalanlarına inanan o həmin yanındakılar sual ediblərmi ki, ay Əli bəy, belə müraciət eləyək, niyə məhz bu 4 nəfər? Məhz başqa yoxdur adam, onların adını çəkəsən, niyə bunların adını çəkirsən? Burada çox maraqlı bir məqam ortaya çıxır. Salih Rüstəmli həbs eləyəndə, Salih Rüstəmli ifadəsində deyir ki, mən hər ay 30 min dollar pul göndərirdim Əli Kərimliyə. Bax, fikir verin ha. Hər ay 30 min dollar. Bu ölkədə ölkənin prezidenti hər ay 15 min manat maaş alır. Rəsmi maaşdır. Bəlkə də aşağıdır. Səhv demişim. Əli Kərimli hər ay 30 min dollar təkcə Salih Rüstəmlidən pul alırdı. Bu pulu kim götürürdü? Salih Rüstəmli yenə deyir. Pulu götürürdü ya Ruslan Nəsirli, ya Babək Həsənli, ya da Aqil Məhərrəmli. İndi əlaqanı qura bildinizmi? Tamamilə. Komandanın üzvləri bəli, artıq bəllidir. Bu şəxslər Əli Kərimlinin konkret olaraq qara kassaları olublar. Bunlar gediblər, pulu götürürlər, gətirib Əli Kərimliyə veriblər. Əli Kərimli bugünə qədər bu faktları açdıqca, cəbhəçilər bizə bir sual verirlər. Niyə bəs Əli Kərimli həbs olunmur? Bu qədər fakt var. Niyə? Çünki Əli Kərimli birbaşa iştirak etmir bu proseslərdə. Vasitəçilərlə tutulan da vasitəçi olur həmişə. Məsələ bundadır. Əli Kərimli özü... Gözəl bayramın nümunəsi də var. Bəli, bəli. Bəli, Əli Kərimlinin adına 15-20 min dollar hansısa qrant təşkilatından pul daxil olur, Azərbaycanda artıq qanun dəyişikliyi olunub. Hər bir hesaba qrant şəklində daxil olan vəsaitlər mütləq Ədliyyə Nazirliyindən qeydiyyatdan keçməlidir. Bunu Əli Kərimli burada eləyə bilmir. Söhbət 2016-2017-yə qədərdən gedir. İndi 2016-ya qədər nələr başlayır, bir barizə o barədə deyəcək. Və gözəl bayramı göndərir ki, sən get oradan, güya xəstəlik yadından keçirsən ora, təzdən pulu qoysun, kava gətir. Və təbii ki, xüsusi xidmət orqanları da, bağışlayayım, mənə el misalı var, Əli armud alma toplamır ki, görür ki, bu adam həftədə bir dəfə ora keçir gəlir, keçir gəlir. Bu nə məsələdir? Yoxlayırlar və belə bir fakt ortaya çıxır. Bu da ifşa olunur. İndi siz təsəvvür edin ki, tez-tez bir adla çəkir Əli Kərimli. Qaynı. Səhv etmirəmsə, onun adı Elnur Seyidovdur. Qaynı, yoldaşının qardaşının səhvini belə düşür. Bu Elnur Seyidov Texnika Bankda işləyir. 2010, 2011, 2012-ci illərdə bütövlükdə Əli Kərimli ailəsinin 100 minlərlə olan dövriyyəsini bu orada təmin edib. Təsəvvür edin. İndi mən illərlə, konkret rəqəmlərlə dəqiq deyə bilmərəm, çünki kimə lazımsa bu məsələləri təqdim eləmək mümkündür. Faktlarla qeyd eləmək mümkündür. Təsəvvür edin ki, elə gün olub ki, deyir, Əli Kərimlinin oğlu Türkiyə Kərimli 30 min, 40 min manat pul çıxardı nağd şəkildə. Hardandır, bu pullar hardan gəlir sənə? Oğluğun dünyanın ən tanınmış Böyük Britaniyanın bankları, Barclays, səhvimizə belə bir bank olmalıdır. Orada oğlunun hesabı var. Hər ay oğlun oradan 25 min funt sterlinq pul çıxarırmış. Bu faktlar var ortada. Bugün danışmırsınız korrupsiyadan, danışmırsınız pul yumasından. Danışın özünüzdən. Əli Kərimlinin müavini olan İlham Hüseynin qardaşı, İlqar Hüseynli, onun bir araşdırma mərkəzi var. Siz təsəvvür edirsinizmi ki, təxminən 3 il ərzində Avropadakı o qrant institutlarından 300 min manata qədər qrant alıb. Təbii ki, tək yeməyik də. Ümumi hesablama ilə götürəndə təxminən 2009-2013-cü illər ərzində, o bahar, Ərəb baharı dövründə Əli Kərimli bu və ya digər dolayısıyla 10 milyon dollara qədər qrant əldə edib. Və onun hesabındadır ki, bugün bu qədər sərbəst şəkildə yaşayır. Oğlu Amerikada kef eləyir.
Qızı Britaniyada oxuyur, kiçik oğlu Britaniyada təhsil alır. Ümumiyyətlə, ailəsi üçün Londonda çox, çox gözəl bir ailə həyatı qurub. Bax, bütün bunlar ortada varkən, Əli Kərimli hansı haqla durub deyə bilər ki, pensiya niyə vermirsiniz və yaxud da evdə qalan adama başqa pul vermirsiniz? Əgər səni bu qədər pul maraqlandırsa, birinci deməlisən ki, dövlət, mənə 190 manat ver, evdə acından ölürəm. Doğrudur mu? Təbii. Bütün bunlar hamısı ortada olan suallardır. Əli Kərimli bunlara cavab verməlidir. Biraz da irəli getsək, biraz da irəli getsək. Biz görəcəyik ki, ümumiyyətlə, Azərbaycan Xalq Cəbhəsi Partiyası özü cinayət pulu ilə maliyyələşən təşkilatdır. Bir-iki fakt deyəcəm, bununla da yekunlaşdıraq, vaxtımız azdır. Təsəvvür edin ki, Əli Kərimli müşaviri olub Qabil Məmməd Rızaev adlı biri. Nəsimi rayonunda Cavadxan küçəsində bir evə girdi, 200 min dollarlıq oğurluq elədi. Pulu tək idi, xeyr, Əli Kərimli ilə yedi. Dünənləri Ata Abdullayevin məhkəməsində o bir ilə qədər azadlıqdan, belə deyək, azadlığı məhdudlaşdırılmış Təzəxan Mirəlimlinin atası Mirələm Mirələmli. Cəlləbad rayonunda narkotiklə tutuldu, 3 kilogram heroinlə. 2 qram deyil, 3 kilogramdır. Bunu da vuranda qiyməti gəlir milyonlarla eləyir. Tək yiyirmi? Xeyr, Əli Kərimlinin vasitəsilə yiyir. İndi deyəcəm hansı yolla, bir kəlmə ilə. Və yaxud da götürək ki, bunun şoferi, sürücüsü var idi, Paşabala Umudov. 2014-dən bu yana Əli Kərimli sürücüsüdür. Güy Əli Kərimli onun maşınına oturanda demirdi, Paşabala, sənin niyə gözlərin axır? Bilmirdi ki, o narkotik çəkir. Çox yaxşı bilirdi ki, o narkotik satışı ilə məşğuldur. Bütün bunlar onu göstərir ki, sonuncu nümunə də Salih Rüstəmlinin nümunəsində. Bu adam həm də cinayətkarlıq yolundan qazılan pullardan maliyyələşir. Bunların hesabını verməlidir. Bunların açıqlamasını eləməlidir Əli Kərimli. Boş-boş danışmaqla deyil, yalandan kütləni qızışdırmaqla deyil. Və bir daha Ruslan Bəşirinin sözünə qayıdıram. Deyir 2000 dolları minin bəyə verək ki, sabah bunların üstü açılanda bizi müdafiə eləsin. Bu məbləği kifayə qədər böyüdübdür, artıq milyonlardan söhbət. Təbii ki, əlbəttə ki. Amma bizim çox mühüm bir mövzumuz da var. Mən istəyərdim onunla bağlı danışaq. Özüm belə deyək də sona saxladım ki, həm ətraflı daha geniş şəkildə müzakirə etmək imkanımız yaransın. İyunun 18-də Şərqdə əsas ölkələrinin video konfrans formatında sammitə keçirdi və ölkə başçısı artıq orada iştirak elədi. Bir daha ki, Avropa İttifaqı ilə münasibətlərimizlə bağlı məsələlər qeyd olundu. Qeyd olundu ki, Azərbaycan İttifaqının 9 üzvü ilə artıq strateji tərəfdaşlığı haqqında bir sənəd imzalayıb. Eyni zamanda, bax, ümumiyyətlə, sammitin əhəmiyyətinə toxunsaq, Ermənistanın işğalçılıq siyasətindən bağlı ölkə başçısı xüsusilə orada vurguladı ki, Azərbaycan, Ermənistan torpaqlarımızın 20%-ni işğal edib, 1 milyona yaxın qaçqınma məcburi köçkünlərimiz var. Bir ümumiyyətlə, bu sammitin əhəmiyyətindən danışaq, sənin fikirləri dalaq eyni zamanda və orada Paşinyanla bağlı bir diyaloq da yaşanmışdı, ona mütləq toxunmaq lazımdır. Buyur, başlayaq bu mövzu müzakirəsinə. Demək, bu Şərq tərəfdaşlığı proqramı, indi tamaşaçılarımız da yaxşı bilirlər. 2009-cu ildən Avropa İttifaqının təşəbbüsü ilə 6 ölkə daxil olmaqla başlanmış bir proqramdır. Bu proqram çərçivəsində Avropa İttifaqı Avropanın şərq hissəsində yerləşən 6 ölkə ilə gələcəkdə münasibətlərini necə qurmaq istəyirsə və onları da Avropa İttifaqının malik olduğu kriteriyalara çatdırmaq üçün müxtəlif proqramlar çərçivəsində əməkdaşlıq eləyir. Və hər ildə onların konfransı keçirilir. Bu konfransda hər bir dövlət öz mövqeyini qoyur ortaya. Və çox maraqlı ki, Azərbaycan daim bu proqram çərçivəsində çox aktiv iştirak edib. Bunun nəticəsidir ki, bugün Azərbaycanın Avropa İttifaqının 9 üzvü ilə iki tərəfli qaydada strateji münasibətləri var. Və çox maraqlıdır ki, Avropa İttifaqı Azərbaycana ən çox sərmayə qoyan təşkilatdır. Bu ölkələrin, belə deyək, bu ittifaqa daxil olan ölkələrin ən çox sərmayəsi ilə Azərbaycandadır. Yəni, bu onu göstərir ki, artıq qarşılıqlı əməkdaşlıq formalaşıb. İndi qalıb nə? Azərbaycanın problemi ilə bağlı təşkilatın konkret mövqeyi. Yəni, doğru qeyd etdiniz, orada cənab prezidentlə Paşinyan arasında bir diyaloq da deməzdim, ən azından Paşinyanın ifşası kimi bir nitq oldu. Və bu nitq çərçivəsində Paşinyan bir neçə məqamda özünü ifşa elədi orada. Birinci məsələ özünün dil biliyi və qabiliyyətsizliyi ilə bağlı məsələni ortaya qoydu. Əgər sən İngilis dilini bilmirsənsə, elə əvvəldən xahiş elə rus dilində danış.
Yox ingiliscə danışacaqsansa, ifadələrini seçməlisən. Gah ermənicə, gah ingiliscə danışmaq, elə sonda o aparıcının özünü dediyi kimi ki, Cənab Paşinyan bizə tərcümə gəlmir erməni dilindən. Ki, yəni iradını bildirir ki, normal danışmaq lazımdır. Özü biabr eləyəm. İkinci bir məqamdan, Ramiz Səfərov məsələsində toxunur. O istəyir ki, güya bizi ifşa eləsin, əslində özünü ifşa eləmiş oldu. Ramiz Səfərov məsələsində Avropa Məhkəməsinin qərarı gün kimi açıq idi, yəni gizli məqam yox idi. Və Azərbaycan hakimiyyətinə, dövlətinə qarşı bircə də olsun irad göstərilməmişdi. Bu Paşinyanın məsləhətçiləri kimdə artıq mənə bir balaca şübhələr yaranmağa başladı ki, ümumiyyətlə bu adamın ya məsləhətçisi yoxdur. Ya bir müşaviri yoxdur ki, başa salsın ki, sən səhv yoldasan. Və çox səriştəşiz və naşı adamdır. Və bunda da özünü ifşa eləyir. Cənab Prezident ortaya təksib olunmaz bir fakt qoyur. Bundan sonra da geri çəkilir. Və ən maraqlı və gülməli yer ondan ibarətdir ki, Paşinyan video konferansdadır, online konferansdadır. Ağzında maska ilə gəlir. Bunun özü gülünç doğurur. Yəni, bir növ belə deyək də, siyasi liderə xas olmayan bir keyfiyyət ortaya qoyur ki, bu, həqiqətən elə küçədən gəlmiş bir adamdır. Bu, siyasətdə bişmiş elitaya məxsus olan birisi deyil. Bu məsələlər olur, amma elbən bu kontekstdə bayaqki sualınla bağlı bir paralelliyi aparmaq istəyirəm. Ramil Səfərov məsələsi təkcə dövlətin məsələsi deyil. Bəli. Ramil və Səfərov məsələsi bir millət məsələsidir. Burada siyasi partiya, burada siyasi qüvvə, burada QHT, burada hakimiyyət və ya qeyri-hakimiyyət deyilən bir anlayışlar da yoxdur. Vahid mövqedən çıxış eləməlidir. Burada yap da mövqeyini ortaya qoyursa, xalq cəbhəsi də ortaya qoymalıdır, Milli Şura da qoymalıdır. Amma nə baş verir? Ramil Səfərovla bağlı bunlar erməninin qarşına bir dəfə də olsun fakt qoymayıblar. Danışmayıblar ki, Paşinyan, misal üçün, Şərq Tərəfdaşlıq Konferansında Azərbaycanı ilkçi siyasətdə ittiham eləyir. Yaxşı da, bu ölkənin prezidenti İlham Əliyevdir. Xalq seçib, legitim hakimiyyət qurub, müdafiə eləyir. Və sən, sənin də mövqeyin olmalıdır. Sən deyirsən, mən ana müxalifətəm. Nə vaxta qədər Paşinyanı müdafiə eləyib tərifləyəcəksən? Ümumiyyətlə, bax, canlı yayınlarına diqqət yetirirsən, sən də dəri yaxından izləyir o prosesləri. Bir dəfə olsun o məsələlərlə bağlı mövqeyi demeyiblər. Deməz. Ümumiyyətlə, nə Qənimət Zahirdin, nə Sevinc Osman qızının, nə Tural Sadıqlının efirində ümumiyyətlə erməni məsələsi ilə bağlı. Yəni, Paşinyan və hakimiyyətini tənqid edən bir dəfə də olsun materiala siz rast gələ bilməzsiniz. Bayaq dediyiniz erməni sevdasının bax, bir nümunəsi bundan ibarətdir ki, bu adamlar ya ondan maliyyələşir, ya da Paşinyanı orada hakimiyyətdə saxlayan qüvvələrdən maliyyələşirlər bunlar. Ona görə də heç bir söz demirlər onlara. Bax, sanki bu, sinxron hərəkət edirlər. Təbii ki, Əli Kərimlinin Azərbaycan hakimiyyəti əleyhinə verdiyi bütün açıqlamaları, dediyi bütün sözləri səhər üçün erməni mətbuatı tirajlayır. Özü də elə bir şəkildə tirajlayır ki, sanki Azərbaycanda bu adam söz sahibi də sözü ilə idarə eləyir hər kəsi. Bax, bu səviyyədə təsəvvür eləyir. Növbəti məsələ isə, bax, elə öncə dediyimiz kimi, Paşinyanın özünü gülüş vəziyyətə qoymağı Azərbaycan ictimaiyyəti tərəfindən də bir mənalı, belə deyək də, qarşılandı. Həqiqətən də Prezident İlham Əliyev Paşinyanı ifşa elədi. Yerlə bir elədi də bu adamın ki, bugünə qədər bəlkə də o küçədən hakimiyyətə gətirilmiş rəngli inqilab deyirlər də bunlarda. Bir demokratiya nümunəsi kimi təqdim olunan birisinin sözü nəqiqətən imicini məhv elədi. Bu belə də olmalıydı həqiqətən. Amma bu birinci dəfə deyil axı. Prezident Valdar konferansında da bunu eləmişdi. Doğrudur mu? Ondan sonraki o MDB dövlət başçılarının yığıncağında da bunu eləmişdi. Birbaşa üzünə demişdi ki, sən faşistsən və faşist siyasəti yürüdürsən. Bundan artıq da nə deyilməlidir? Amma bir məsələ var burada, qardaş, onu mütləq qeyd etmək lazım. Prezident İlham Əliyev Paşinyanı, indi deyək ki, Paşinyan zəifdir və yaxud siyasəti yoxdur, onun üzünə deyir. Paşinyandan əvvəl Sarkisyan idi də, düzdür mü? Sarkisyan üzünə də deyirdi. Yadıca gəl, elə Şərq tərəfdaşlığı sammitində, səhv etmirəmsə, bu ya Ukraynada keçirildi, ya hansı da ölkədə. Sarkisyan o da Türkiyənin əleyhinə danışanda. Bəli. Prezident nə demişdi? Türkiyə yoxdur, mən buradayam. Mən sənə cavabı verəcəm. Yəni, bütün bunları göstərir ki, dövlətin başında duran şəxsin və hakimiyyətin bu dövləti və xalqı müdafiə etmək qətiyyəti var. Amma bunlar erməniçiliyindən əl çəkib, heç cür qətiyyət nümayiş elətdirə bilmirlər. Bu məqamın mütləq mənada bizim ictimaiyyət diqqətə almalıdır.
Amma bir məqamda ortaya çıxdı orada, Paşinyan qeyd edir, koronavirusla mübarizədə 92 milyon avro həcmində yardım almaq. Yardım dilənir. Bir normal düşünək də, yəni bir qədər tərəfsizliyimizi ortaya qoysaq, yəni Azərbaycan hələlik heç bir dövlətdən, heç bir maliyyə qurumundan bu yardımları istəmir. Bəlkə sizinə özü 29 ölkəyə yardım edir, üç beynəlxalq təşkilata pul köçürüb. Yəni bu faktın özü bir daha sübuta yetirir ki, Azərbaycan həqiqətən çox güclü dövlətdir. Təbii ki. İstənilən, deyək ki, çətin vəziyyətdə öz hesabına, öz qətiyyəti, xalq və iqtidar birliyi və digər iqtisadi gücü hesabına bu məsələlərdən rahatlıqla çıxa bilir və eyni zamanda bu günlərin hökumətin müəyyən o siyasətini tənqid edən, ermənilərlə paralel sinxron burada söhbətlər edən, o açıqlamalar verən, onların da bir diqqətini çatdırmaq lazımdır və təbii ki, diqqətlərini çatır, görmək istəmirlər bu məsələləri. Bununla bağlı qeydlərim varsa, artıq bir məqamı qeyd edəyim, yekunlaşdıraq. Demək, çox maraqlı bir hadisə oldu. Təxminən bir 10 günün məsələsidir. Biz gözlədik ki, bəlkə müxalifət bu məsələ ilə bağlı bir fikir ortaya qoyar. Nəhayət ki, anlayar ki, Azərbaycan nə qədər güclü dövlətdir. Ermənistanın baş naziri Paşinyanın müraciəti ilə Estoniya Ermənistana dövlət səviyyəsində 30 min dollar yardım elədi. 30 min dollar. Paşinyan da dövlət səviyyəsində Estoniyaya öz təşəkkürünü bildirdi. Burada gülüş doğuran məqam nədən ibarətdir? Bu Paşinyan görünür 1 dollara görə də artıq yalvarmağa başlayıb dövlətlərə ki, buna köməklik göstərsin. Və Ermənistanda bu son günlər prosesləri izləyirsiniz, nə siyasi baxımdan, nə iqtisadi baxımdan vəziyyət heç bir nəzarət edə bilmir. Bəli. İndi siz təsəvvür edin ki, Azərbaycanda cənab prezidentin fərmanı ilə, sərəncamı ilə koronavirus fondu yaradıldı. Bugün Azərbaycanda elə şəxslər var idi ki, tək başına 50 min, 100 min manat pul köçürdü fonda yardım olaraq. Estoniya isə dövlət səviyyəsində Ermənistana qoyduğu hörmət idi ki, 30 min dollar pul köçürtdü onları. Bu məqam xüsusi qeyd olunmalıdır. Bəli. Və bunun fonunda Azərbaycanın 3 beynəlxalq təşkilata və üstəgəl 29 dövlətə yardım göstərməsi, sözün həqiqi mənası bu cür çətin pandemiya vaxtında etibarlı dövlət olduğunu bir daha sübut eləməsi, nəinki ermənilərə elə bizim görür müxalifətə də gözdağıdır. Və son proseslərdə, bax, Ermənistanın daxilində siyasi müxalifət sıxışdırılır, həbs olunur, öldürülür, döyülür, jurnalistlər həbs olunur. Təsəvvür edirsiniz, QHT nümayəndələri həbs olunur. Nə Avropa strukturlarına səs çıxır, nə o hər dəfə, misal üçün, güya əli kərini blokadadır deyə bəyanat verən Şenlaq, Sunna kimilər ümumiyyətlə danışmırlar. Bir növ bilirsiniz necədir vəziyyət? Sanki dünyada Azərbaycana qarşı olan o kili standartları bizim bu müxalifətlə öz qanına hoqdurub. Bunlar da sanki elə onlar kimi davranır, onlar kimi düşünür ki, bu Azərbaycan hakimiyyətinin ancaq tənqid eləmək lazımdır, ancaq təhqir eləmək lazımdır. Yaxşılığın deməyə ehtiyac yoxdur. Bu dövlətdə siz də yaşırsınız da. Ən azından bunu başa düşmək lazımdır. Çətin başa düşsünlər, illər keçir, dəyişilən bir şey müşahidə etmirik. Və mən sonda Ramil, bir daha vətəndaşlarımızı koronavirusla bağlı məsələlərə ciddi olmağa, qaydalara və tələblərə əməl etməyə çağırıram. Və bununla da verilişimizi yekunlaşdırmaq istəyirəm və biz həftə ərzində baş verən mühüm məsələlər tərəfindən müzakirə apardıq. Ümid elək ki, çox uğurlu alındı və tamaşaçılarımıza müəyyən mənada həqiqətə bir qədər də yaxınlaşdıra bildik. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Hörmət tamaşaçılar, bizim Həqiqət Saatı adlı verilişimiz başa çatır. Gələn həftə yenidən görüşmək ümidi ilə.